terbiye zamanları böyle geçemeyiz. Olan barada bir söz değil, var yoktur. Bazıları diyor ki gece namazı yok, 11 ülkeden artık. Hocam mescide konuşuyor. Gece geldi, telefon birden set tutunca. Kardeşler, bu Afsakal kardeşimiz sormuş ki, teravih namazları 11 ülke kılır, düzdü. Sonra da kıyamın verip kılır. Bu doğrudur. Bəli, doğrudur. Muhammed sallallahu aleyhi ve sellem'e gelip ki, 11 rekat kılır ve bazen 13 rekat kılır. Kıyamın leyl. Ve Resulullah sallallahu aleyhi ve sellem için kıyamın leyl kılmak vacib idi. 6. fərzi. Hatta Muhammed sallallahu aleyhi ve sellem birden kılmasaydı, yatıp kalsaydı, səhər qaza eləyirdi 12 rekat kılardan. Qaza eləyirdi 12 rekat kılardan. Bu Peygamber sallallahu aleyhi ve sellem'in əməli olarak etdiyi sünnədir. Lakin Muhammed sallallahu aleyhi ve sellem qadağan edildi. Qadağan yoxdur. Peygamber sallallahu aleyhi ve sellem buyur salatu leyli məhmə məhmə. Gece namazı 2-2'dir. 2-2. Hər qoyub qardaş var. Hər qoyub. Ona göre sələflərdən də əməli olarak, xüsusən 4 məzhəbin imamları yoxdur. Əməli olarak gəlir ki, onlar gece 100 namaz, 100 rəkatdan çox namaz qılırlar. Və sələflərdə bunun imkanı yoxdur. İmkan yoxdur. Ona görə məsələ geniş məsələlərdəndir, dar məsələlərdən deyil ki, hətta biz kimisə bidətlə ittiham eləyək və yaxud da düzgün etmir deyək. Ona görə deyilir ki, qardaşlar, təravih namazı qıla bilərsən, 11 rəkat qılırsan, 11 rəkat vitrdən tamamlayırsan və sonra, əgər Allah nəsib etsə, təcrüb namaz qılmaq istəyirsən, qıla bilərsən. 2, 4, 6, 8, 10 və s. Amma vitri təkrarlı olmasa. Çünki bir gecədə iki dəfə vitri qılmaq qadağandır. İhlasla.com saytı tərəfindən təqdim olundu.